tanınmış jurnalist Hoşqədəm Hidayət qızı Baxşəliyeva 13 yanvar tarixində Ağdərə rayonunun Narışlar kəndində anadan olub. 1991-ci ildə Naxçıvan Dövlət Universitetinin tarix fakültəsinə daxil olub. Elə həmin vaxtlardan da jurnalistikaya meyil göstərib. Yerli mətbuatda Qarabağda baş verən döyüşlərdən yazıları dərc edilib. Onun ilk yazısı isə orta məktəbin 5-ci sinifində oxuyarkən Azərbaycan Pioneri qəzetində çap edilib. 1993-cü ildən ailə vəziyyəti ilə əlaqədar olaraq təhsilini Tusi adına Azərbaycan Pedagoji Universitetində davam etdirib. 1995-ci ildə bu universitetdə təhsilini başa vurub. Sonradan Bakı Dövlət Universitetinin hüquq fakültəsində ikinci təhsilini alıb. Ciddi jurnalist fəaliyyətinə başlayan Xoşqədəm Baxşəliyeva ilk uğurlarına 1997-98-ci illərdə nail olub. 1998-ci ildə 3 nöqtə qəzetini təsis edib və onun baş redaktoru kimi fəaliyyətə başlayıb. Altı ay sonra 3 nöqtə qəzeti yüksək tirajla satılmağa başladığı və oxucular tərəfindən böyük rəğbət qazandığı üçün Yeni Nəsil Jurnalistlər Birliyi tərəfindən ilin debütantı mükafatına layiq görülüb. Bundan sonra qəzet və onun baş redaktoru onlarla mükafat alıb. İlin jurnalisti, peşəkar jurnalist, vətənpərvər jurnalist, mübariz qəzetçi və s. O, Media 2005 seçki blokunun təşəbbüskarlarından və ən fəal üzvlərindən biri olub. 2004-cü ilin fevralında Dünya Azərbaycanlıların Könül Kongresində qurumun fəxri üzvü seçilib. 2005-ci ildə isə Azərbaycan Prezidentinin sərəncamı ilə mətbuatın inkişafındakı xidmətlərinə görə tərəqqi medalı ilə təltif olunub. 2016-cı ildə Azərbaycan Respublikasının televiziya və radio işçilərinə fəxri adların verilməsi haqqında Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə Xoşqədəm Hidayət qızı əməkdar jurnalist fəxri adına layiq görülüb. O, jurnalistlik fəaliyyəti dövründə Suriya, Əfqanistanda, İraq kimi müharibə zonalarında fəaliyyət göstərib və gərgin şəraitdə hazırladığı reportajlarla günlərlə müzakirə obyektinə çevrilib. Yaratdığı televiziya layihələrində hər zaman uğurlu işlər görən Hidayət qızı Azərbaycandan kənarda da, hətta Afrikada da alqışa layiq addıma imza atıb. 2014-cü ildə Türkiyənin məşhur sənətçisi Doğuşla ailə həyatı qurub. Xoşqədəm Hidayət qızının 3 oğlu var. Xoşqədəm oldum, son nicatım.